Haber verdiğimiz kimi Azerbaycan Prezidenti İlham Əliyev Azerbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularına Vətən Müharibəsi Qəhrəmanı adının verilməsi haqqında sərəncam imzalayıb. Biqaz xəbər verir ki, bu ada layiq görülənlər arasında Başgizir Allahyarov Şahin Hüseynbala oğlu da var. Şəhid Şahin Allahyarov şəhidlik zirvəsinə yüksəlməsindən az öncə çəkdiyi videosu ilə diqqət mərkəzinə düşmüşdü. O, həmin videoda şəhid olacağı halda yeni doğulacaq övladına öz adının verilməsini vəsiyyət etmişdi. Qeyd edək ki, Şahin Allahyarov Quba rayonunun Zizik kəndində anadan olub.